Azərbaycan Respublikasının prezidenti İlham Əliyev və birinci xanım Mehrəbən Əliyeva avqustun 25-də Laçın rayonuna səfər ediblər. Prezident İlham Əliyev Azərenerji Açık Səhmdar Cəmiyyətinin Mişni və Alğazlı Həccisuyu Elektrik Stansiyalarının açılışlarında iştirak edib. Dövlətimizin başçısı və birinci xanım Laçın beynəlxalq hava limanında tikinti işlərinin gedişi ilə tanış olublar. Prezident İlham Əliyev Kəlbəcər-Laçın avtomobil yolunun 38-ci kilometrliyindən 76-cı kilometrliyinədək olan hissəsində həyata keçirilən işlərlə tanış olub. Azər cəhan prezidenti İlham Əliyev və birinci xanım Mehrəban Əliyeva Laçın şəhərinə yaxın ərazidə inşa ediləcək mehmanxana kompleksinin təməl qoyma mərasimində, Laçın rayonunun sənaye zonasında mebel fabrikasının açılışında iştirak edib, prefabrik modul evlərin istehsalı müəssisəsinin və xırda boynuzlu heyvanların saxlanılması məntəqəsinin fəaliyyəti ilə tanış olub, Xoçaş Film Yaradıcılıq Studiyasının çəkiliş pavilyonunun, Laçın rayon 2 nömrəli tamorta məktəbin əsaslı təmirdən sonra və Həkäri balıq təsərrüfatının açılışlarında iştirak edib. de flash